Biz ki Azərbaycanda özel təhsil bir qədər 130 ildir müstəqil, amma ümumilikdə bir qədər yeni anlayışdır. Hələ də cəmiyyətimiz özel təhsil sektoruna tam olaraq alışmıyor. Amma yəni bizim üçün təhsil, elm və təhsil nazirliyi olaraq təhsildə özel sektorun artması və dövlət sektoru ilə yanaşı ilerlenmesi olduqca vacibdir. Çünkü bu həm bir sahibkarlıq məsələsidir, həm iş yeri məsələsidir, həm bir rəqabət məsələsidir. İstənilən halda özel təhsil müəssisələrində tamamilə fərqli bir maliyyə imkanları olur, uşaqların ətrafında tamamilə başqa bir imkanlar yaranır. Və bugün Azərbaycanda özel təhsil hələ də 1%'in altındadır, yəni tam 1%'ə çatmayıb.